Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Azərbaycan ordusunun şəhid olan hərbi qulluqçusunun nəşri tapılıb. Bir müddətdir itkin düşən leytinant Şükürlü Elvin Azadoğlunun nəşi doğulduğu Cəlilabad rayonunun Şiləvəngə kəndinə gətirilir. Onunla yaşadığı evdə vida mərasimi keçiriləcək. Daha sonra şəhidin nəşi dəfn edilməsi üçün ailəsinin yaşadığı Bakı şəhərinə gətiriləcək. Qeyd edək ki, 1997-ci il təvəllüddə leytinant Elvin Şükürlü vətən müharibəsinin ilk günlərində Kəlbəcər istiqamətində gedən döyüşlərdə şəhid olub. Oktyabrın əvvəllərindən sonra onun barəsində heç bir məlumat olmayıb. Azərbaycanın Sühməramlı kontingentin müvəqqəti nəzarəti altında olan Xankəndi şəhərində müəmmalı ölüm faktı qeyd alınıb. Ermənistan Kivin istinadən xəbər veririk ki, Qarabağdakı separatçı rejimin sabiq lideri Bako Saakyanın mühafizəçisi Artur Apresyanın cəsədi yaşadığı mənzildə tapılıb. Onun intihar etdiyi açıqlansa da faktla bağlı araşdırma davam edir. Müharibənin bitdiyi tarixdən daha çox vaxt ötdükcə, Ermənistanın baş naziri Nikol Paşinyan da özünə gəlməyə, daxili siyasi arenada qətiyyətli açıqlamalar verməyə başlayır. Hazırda Ermənistanın siyasi gündəmində baş nazirin parlamentin son iclasındakı çıxışı əsas müzakirə mövzusudur. Həmin çıxış bir daha göstərir ki, müharibənin bitdiyi ilk günlərdə 10 noyabr sazişini imzaladığı üçün çox böyük təzyiqlə üzləşən Paşinyanla bugünkü Paşinyan arasında artıq kifayət qədər böyük fərq var. Deyirlər ki, indiki hakimiyyət özünü tükəndirib. Yaxşı, öndə biz növbədən kənar seçki təklif edirik. Görək kim doğrudan da tükənib. Paşinyanın parlamentin son iclasındakı bu fikri bir tərəfdən onun ölkə daxilində öz siyasi gücünə inamı, digər tərəfdən isə əhalinin hazırki Ermənistan müxalifətinə münasibətlərindən qaynaqlanır. Əslində növbədən kənar seçki təklifi ilə Paşinyan Ermənistan müxalifətinin bütün ittiham və iradlarına məntiqli cavab vermiş olub. Bunu nə siz, nə də biz yox, xalq həll etməlidir. Biz deyirik ki, gəlin oturaq və yeni növbədən kənar parlament seçkisinin tarixini müəyyən edək, lakin müxalifət imtina edir. Paşinyan bu gedişlə növbədən kənar seçkinin tarixinin hakim siyasi koalisiya tərəfindən müəyyən ediləcəyini bildirib, mən müxalifəti xitabla deyib. Sonra şikayət etməyin ki, bizdən niyə soruşmadınız? Qeyd edək ki, Ermənistan konstitusiyasına görə növbədən kənar seçki keçirilməsi üçün əvvəlcə baş nazir istifa verməlidir. Bundan sonra parlament yeni baş nazir seçməyə cəhd etməlidir. Əgər hər iki səs vermədə yeni baş nazir seçilmirsə, o zaman növbədən kənar parlament seçkisi elan olunmalıdır. Nəzərə alsaq ki, hazırki parlamentdə Paşinyanın başçılıq etdiyi hakim blok tam üstünlüyə malikdir, o zaman asanlıqla bu senarini gerçəkləşdirmək mümkün olacaq. Yeni deputatların əksəriyyəti Paşinyana rəqib olacaq və heç bir namizədə səs verməyəcək və növbədən kənar seçki elan olunacaq. Məntiqlə hakimiyyətin istifasında maraqlı olan müxalifət bu senari ilə razılaşmalıdır. Lakin reallıqda bunun əksi müşahidə olunur. Ona görə də Paşinyan parlament tribunasından açıq şəkildə müxalifəti qorxaqlıqda, öz gücünə inanmamaq ittiham edib və əslində buna tam haqqı da çatır. Elə müharibə bitən gündən başlayaraq İrəvanın mərkəzində hökumətin istifası ilə bağlı keçirilən aksiyalarda göstərir ki, müxalifətin tərəfdarları çox deyil, onların sırası getdikcə seyrəlir. Paşinyan deputatlar qarşısında çıxışı zamanı müxalif millət vəkillərinin suallarını da cavablandırıb. Zəngəzurun Azərbaycanla sərhədinin dəqiqləşdirilməsi nəticəsində bir neçə kəndin və ərazilərin Azərbaycan tərəfinə keçməsinə xüsusilə Şurnuq kəndi ilə bağlı ittihama cavab verən Paşinyan deyib. Nə Şurnuq salmışsınız, siz qərar vermişsiniz ki, kəndin yaxud o tərəfi Azərbaycandır. Bunun lehinə səs verəndə fikirləşməmişdiniz, səs verməsəydiniz deyirdiniz ki, orada Horadiz icmasıdır, ora Dağlıq Qarabağdır. Qeyd edək ki, burada söhbət 2010-cu ildə Ermənistan parlamentinin ölkənin inzibati bölgəsi ilə bağlı qəbul etdiyi qanundan gedir. Həmin qanunda Ermənistanın sərhədləri müəyyən edilərkən, bugün Şurnuq da daxil olmaqla Azərbaycan tərəfinə keçən ərazilər Ermənistanın yox, Qondarma Dağlıq Qarabağın ərazisi kimi göstərilib. Yəni bir növ, Ermənistanın Qondarma Respublika ilə sərhədləri müəyyən edilib. Bugün isə həmin sərhədlər Azərbaycanla Ermənistanın sərhəddə olub. Paşinyan da həmin vaxt hakimiyyətin nə zamansa bu sərhədin yenidən Azərbaycan-Ermənistan sərhəddə olacağını qalmamaqda günahlandırılır. Qeyd edək ki, bu qanun sabiq prezident Serj Sarkisyanın partiyasının üstünlük təşkil etdiyi parlament tərəfindən qəbul olunub. Paşinyan da indi həmin qanunu hazırda parlamentdə müxalifəti təşkil edən Sarkisyan tərəfdarlarının başına çırpır. Müxalifətin Azərbaycan tərəfində əsirlikdə olan ermənilərlə bağlı ittihamlarına cavab olaraq isə Paşinyan deyib ki, Azərbaycanda həmişə erməni əsirlər olub. Lakin əvvəlki hakimiyyətlərin dövründə bu məsələ belə sərt şəkildə qoyulmayıb və buna görə hakimiyyətin istifası tələb olunmayıb. İndi isə müxalifət əsir məsələsindən ona qarşı təzyiq və siyasi dividend qazanmaq üçün alət kimi istifadə edir. Baş nazir bildirib ki, müxalifət həmin ermənilərin həyatını təhlükə altında qoyur və onların qaytarılmasına mane yaradır.
Parlamentin son iclasında maraqlı məqamlardan biri də müxalifət təmsilçilərinin Azərbaycan prezidentinin Paşinyanın ünvanına səsləndirdiyi ifadələrə, təhqirlərə onun niyə cavab vermədiyinə dair suallar verməsi olub. Paşinyan İlham Əliyevi cavab verməməsi Azərbaycan tərəfində hələ də erməni əsirlərinin olması ilə əlaqələndirib və deyib ki, hazırda hansısa şəxsi məsələ müzakirə olunmur. Nihayət şüşə ilə bağlı qaldırılan məsələyə münasibət bildirən Paşinyan çəkinmədən deyib, əhalisinin 90%-dən çoxunun Azərbaycanlı olduğu Şuşinin öz statusuna görə erməni olduğunu mu söyləmək istəyirsiniz? Göründüyü kimi, erməniləri bu müharibədə ən çox yandıran və onların kapitulyasiyasını şərtləndirən əsas məqam Şuşanın işğaldan azad edilməsi olsa da, Paşinyan hətta bu mövzuda açıq danışmaqdan çəkinməyib. Əslində bu bir daha onun ölkə daxilində öz siyasi reytinginə, gücünə inamından irəli gəlir. Deməli, Paşinyan əmindir ki, ermənilərin ən azından yarıdan çoxu onun kimi düşünür və bilir ki, Qarabağ münaqişəsinin uzadılması indiyə də siyasi hakimiyyətlərin bu münaqişə üzərində spekulyasiyalar etməsi, əvəzində milyardlara məhəblənməsi erməni əhalisini cana doydurub. Son müharibədə millərlə erməninin həlak və şikəst olması isə Qarabağ mövzusunu Ermənistan əhalisi üçün ümumiyyətlə arzu olunmaz və qıcıq yaradan mövzuya çevirib. Bunu erməni valideynlərin öz övladlarının Qarabağa hərbi xidmətə göndərilməsinə qarşı aksiyalar keçirməsi də sübut edir. Təxminən 2 il öncə, 2019-cu ilin dekabrında həmin vaxt Dövlət Gömrük Komitəsinə il yarımdır rəhbərliyə edən Səfər Mehdiyev sensasiya sayılə biləcək açıqlama ilə çıxış etmişdi. Xarici ticarət iştirakçılarının gömrük sahəsində islahatlar, yaşıl dəhli sisteminin tətbiqinin nəticələri və perspektivlər mövzusunda 2-ci Respublika forumundakı nitqində Mehdiyev gömrük sistemində tətbiq edilən yeniliklərin maliyyə nəzarətinin gücləndirilməsinə, uçotun düzgün qurulmasına, ticarətin asanlaşdırılmasına, idxal-ixrac əməliyyatlarının həcminin artırılmasına şərait yaratdığını bildirmiş və bunun nəticəsində son 2 ildə gömrük orqanları tərəfindən əlavə 2 milyard manat vəsaitin dövlət büdcəsinə köçürüldüyünü bəyan etmişdi. Azərbaycanda arda-arda 2 devalvasiyanın baş verməsindən cəmi 2 il sonra yaşanmışdı. Həmin rəqəm daha yüksək ola bilərdi. Buradan eyni zamanda belə aydın olurdu ki, uzun illər boyunca gömrük sistemində milyardlarla manat vəsaitin qeyri-şəffaflığının kölgə iqtisadiyyatının qurbanı olub və kimlərinsə cibinə axıb. Bu məqamda isə diqqətlərin hazırda Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərova yönəlməsi təbiidir. 1995-ci ilin yanvar ayında Dövlət Gömrük Komitəsinin sədri təyin olunan Heydərov bu vəzifədə 11 il çalışıb. 2006-cı ildə indiki vəzifəsinə təyinat almasına baxmayaraq, adı çəkilən komitə üzərindən nəzarətini daha 13 il qoruyub. 2018-ci ildə Dövlət Gömrük Komitəsinə Səfər Mehdiyevin sədr təyin olunmasından sonra Fövqəladə Nazirin gömrük sistemi üzərindəki 23 illik hökmranlığı da tarixə qovuşub. Məhz bundan sonra isə yuxarıda haqqında bəhs etdiyimiz fakt, hər il milyardlarla manatın dövlət xəzinəsindən yayındırıldığı aydın olub. Həmin proses 2006-2015-ci illərdə Heydərovun gömrük orqanındakı yaxın adamlardan biri vasitəsilə, 2015-2018-ci illərdə isə o zaman Bakı Baş Gömrük İdarəsinin adı bir qayda olaraq korrupsiya qalmaqallarında hallanan keçmiş rəisi Vüsal Novruzov tərəfindən həyata keçirilib. Təkcə 2018-2019-cu illərdə gömrük orqanları tərəfindən əlavə 2 milyard manat vəsaitin dövlət büdcəsinə köçürüldüyünü nəzərə alsaq, kiçik bir hesablama nəticəsində aydın olacaq ki, Kəmaləddin Heydərov Dövlət Gömrük Komitəsinə rəhbərlik və nəzarət etdiyi illər ərzində təxminən 28 milyard manata yiyələnib. Həmin vəsaitin ölkədən elə gömrük orqanı vasitəsilə tırlarla çıxarıldığı güman edilir. Bu pullar əsasən Rusiyaya, oradan isə İngiltərəyə, Almanyaya, Birləşmiş Ərəb Əmirliklərinə, İsrailə və s. yönəldilib. Fövqəladə Nazirin ölkədən kənarda adı çəkilən dövlətlər başda olmaqla dünyanın bir çox nöqtəsində ailə biznesi mövcuddur. Elə gömrük sistemindən mənimsənilən milyardlar da bu biznes vasitəsilə yuyulub. Sözü gedən pullar Heydərovun oğullarının yaratdığı ofşor şirkətlərə, Londondan tutmuş, Dubayacan dünyanın bir sıra böyük şəhərlərində alınan daşınmaz əmlaka, mülklərə yönəldilib. Unutmayaq ki, yalnız yerli yox, xarici mənbələr də Fövqəladə Nazir barədə ofşor zonlarda 10 milyardlarla manatlıq sərvətin sahibi kimi göstərilir. Ən maraqlısı isə adı çəkilən nazirin belə iddiaları təsdiqləməsə də, hələ ki şəxsən yalanlamaması da buna ehtiyac göstərməzdir. Ölkədən çıxarılan həmin 10 milyardların indiki şəraitdə əhəmiyyəti xüsusilə qabarıq nəzərə çarpır. Azərbaycan 44 günlük vətən müharibəsində əldə etdiyi tarixi zəfər sayəsində işğaldakı torpaqlarımız düşməndən azad edilib. Qarşıda yeni mərhələ, azad edilən torpaqlarda bərpa və yenidən qurma işlərinin aparılması dayanır. Razılaşaq ki, haqqında danışılan təxminən 28 milyard manatla bu işlərin böyük hissəsini həyata keçirmək mümkündür.
mövzu ilə bağlı danışdığımız tanınmış iqtisadçı Samir Əliyevin də fikrincə, əslində indiyə dək baş verənlər, eləcə də mətbuatda yazılanlar deməyə əsas verir ki, ölkədən böyük vəsaitlər çıxarılıb. Kütləvi informasiya vasitələrində bugünə dək dəfələrlə qeyd edilib ki, gəmilərlə yaxud təyyarələrlə, çamadanlarla iri məbləğdə pullar xaricə daşınıb. Reallıq ondan ibarətdir ki, adi vətəndaş və sahibkar ölkədən pul çıxara bilmir. Əvvəllər belə idi ki, pul köçürmək istəyən şəxs xüsusi yerlərə gedirdi və orada köçürməni həyata keçirirdi. Pul köçürmə zamanı da digər ölkələrin müəyyən şərtləri vardı. Bunun vergisi çox aşağı idi. Ona görə də insanlar banklar vasitəsilə yox, bu cür qeyri-rəsmi yolla pul köçürmələrini həyata keçirirdilər. Belə pul köçürmələrini isə ölkə iqtisadiyyatına böyük ziyanı dəyir. Çünki Mərkəzi Bank həmin köçürmələri izləyə bilmir. Nəticədə ölkədən nə qədər valyuta çıxdığını müəyyən etmək mümkün olmur. Əliyev ölkədən böyük pulların çıxarılmasının başqa bir maraqlı sxemindən də danışıb. Bu sxem ondan ibarətdir ki, məsələn, məhsul ixrac olunur, lakin ölkəyə pul gəlmir. Pul xaricdə başqa istiqamətdə yönəlir. Hətta bir müddət əvvəl belə bir qərar verilmişdi ki, həmin vəsaitlər qısa müddətdən sonra Azərbaycana qayıtmalıdır. İxrac olunan məhsulun pulu xarici bankda çox qala bilməz. Bunun üçün öncə 180 gün vaxt verdilər, sonra isə həmin vaxtı uzatdılar. Bunun özü də ölkədən böyük pulların xaricə daşınmasının bir yolu idi. Ümumiyyətlə, Azərbaycandan kənara valyuta axını müxtəlif formalarda həyata keçirilir. Nəticəsi isə bundan kimlərsə qazanır, lakin ölkə iqtisadiyyatı itirir.